Dünyada koronavirus vaksinləri ilə bağlı bütün prosesləri Azərbaycan dövləti yaxından izləyir. Bu sözləri Prezidentin İqtisadi Məsələlər üzrə köməkçisi Şahmar Mövsümov deyib. O bildirib ki, peyvəndin zərərsiz olduğunu deməyə ehtiyac yoxdur. Hər birimiz bundan əvvəl müxtəlif peyvəndlər qəbul etmişik. Artıq Böyük Britaniyada peyvəndləmə başlayıb, Türkiyədə də qısa müddətdə başlayacaq. Türkiyədə ən təhlükəsiz olan Çin peyvəndindən istifadə olunur. Biz də məsələni araşdırırıq. Qısa müddətdə məlumat veriləcək ki, Azərbaycanda peyvəndlənməyə nə vaxt başlanıla bilər və ilk kimlərin peyvənd olunacağı da açıqlanacaq.